Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Röya Ayxan autizm mərkəzində olub. Məşhur estrada ulduzu sözü gedən məkanda autizmli uşaq və gənclərlə görüşüb. Sənətçi mərkəzlə tanış olub, uşaqların tədrisi ilə yaxından maraqlanıb. İfaçı onlarla birgə vaxt keçirib, mahnı oxuyub və rəqs ediblər. Həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin. Onlardan məşğul olursunuz, evet. Ama bütün bu həyəcanı ən çox ana yaşayır. Mən əminəm ki, nə qədər onlar çox xoşdur, onların uşaqları inkişaf eləsin. Yəni, inşallah hər kəs öz arzusuna çatlar, sizin köməkliyiniz. Çox sevindim. Mütəxəssislərin rolu burada həddindən artıq çox. Əlbəttə. Bir ana kimi bilirəm bunu. Onların sevgiylə bizim övladlarımıza yanaşması çox sağ olun. Çox sağ olun. Çok memnun oldum. Öpürəm səni. Öpə bilərsən. Öpücük göndər Adilla. Öpücük göndər. Gəlin.